Qarabağda sülh məramlı əməliyyatın mahiyyətinin dəyişdirilməsinə dair cəhdlər müşahidə olunur. Axaras xəbər verir ki, bunu Rusiya Xarici İşlər Naziri Sergey Lavrov bildirib. Mən onlarla Minsk qrupunun həmsədrləri ilə görüşdüm. Həmkarlarımız da onlarla görüşdü, tam məlumat verildi. Bu məlumat bir daha təsdiqlədi ki, 9 noyabrda imzalanan saziş tamamilə ATƏT-in Minsk qrupu həmsədrləri tərəfindən təsdiqlənmiş və dünyada geniş dəstək almış prinsiplərə uyğundur. O qeyd edib ki, 9 noyabrda Rusiya, Azərbaycan və Ermənistan liderləri arasında imzalanan müqavilənin icrasını ləngitməyə çalışmaq, bu müqavilənin tam həyata keçirilməsinə imkan verməmək meyili var. Bunu hiss edirik, ancaq hər kəs razılaşmanın uğurla həyata keçirildiyini qəbul etməlidir. Rusiya sülh məramlı əməliyyatının mahiyyətini dəyişdirmək səylərini müşahidə edir, gizli olsa da bu cür səylər var.